Nikol Pashinyan 2 il yadımdır ki, müharibənin Azərbaycan tərəfindən beynəlxalq ictimaiyyət qarşısında əsaslandırılması üçün mümkün olan hər şeyi edib. Telegraf.com xəbər verir ki, bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin sabiq direktoru David Şahnazaryan deyib. O bildirib ki, Qarabağda hərbi əməliyyatlar zamanı müəyyən gedişlərin qəsdən təşkil edilmədiyinə inanır. Stat Qalibə qazanan generallar komandadan tamamilə uzaqlaşdırıldı. Xarici qüvvələrin Paşinyanın niyə hakimiyyətə gətirilməsi döyüş zamanı tapşırıqları yerinə yetirməsi ilə bağlı bir çox fakt məni inandırdı. Bu səbəbdən də İdavana qayıdaraq açıqlama verdim. Bildirdim ki, bu proses dayandırılmasa fəlakət qaçılmazdır. Bütün bunlar həyata keçirilən proqram idi. Onun əsas hissəsi də indi Paşinyanın rəhbərliyi etdiyi xarici qüvvələr tərəfindən həyata keçirilir. Türk kəşfiyyəti daxil olmaqla bir neçə ölkə nin kəşfiyyat xidmətləri bu proqramı 2014-2015-ci illərdə hazırlayıb. İstintaq həm paşinyana hakimiyyətə gətirənləri, həm də maliyyə məsələlərini araşdırmalıdır. Əminəm ki, 2018-ci ildə mitinqlər kütləvi hal almağa başlayanda səlahiyyətlilər bunu xarici qüvvələrin təşkil etdiyini başa düşüblər, amma çıxış yolu olmayıb. Əslində aprelin 17-sinə qədər mitinqlər çox olmurdu. Müstəlik aksiyalara maksimum 3000 nəfər qatılırdı. Az sonra bu sayı kəskin artdı. 100-200 min toplandıqdan sonra Seçsərkseyan istifaya getdi. David Şahnazaryan xatırladıb ki, Hələ Paşinyan inqilabı zamanı bu prosesin Qarabağa qarşı yönəldiyini bəyan edib, amma şoxladı bunu ifrat yanaşma kimi qiymətləndirib. Stat. Paşinyanın komandası Türkiyə və Azərbaycanın maraqlarına xidmət edir. Bu 5-ci kolon və Azərbaycanın 1 nömrəli ortağıdır. Üstelik bunlar Azərbaycan ordusundan daha böyük təhdiddir. Müharibənin dayandırılmaması bu siyasətin bir hissəsidir. Müharibə 44 gün davam etdi, amma çəpə xəttini sabitləşdirmək üçün heç bir təlimat vermədi. Moskvanın təkliflərini bir neçə dəfə rədd etdi. 3 və 11 oktyabrda Paşinyana bir Avropa ölkəsi tərəfindən dron əleyhinə sistemlər göndərilməsi təklifi də qəbul olunmadı, çünki Paşinyan razılığa gəlmişdi. Şahnazaryan qeyd edib ki, Milli Təhlükəsizlik Xidmətinin direktoru olan şəxsin indi Niya Paşinyan müqaviləsinə dayandırmadı. Sualını verməsi onu məyus edib. Stat. 2018-ci ilin 4 dekabrında mətbuat konfransında bəyan etmişdim ki, Nikol Paşinyan hakimiyyət qarşılığında Qarabağla bağlı razlaşma əldə edib. Elə həmin gün Milli Təhlükəsizlik Xidməti fikirlərimdə cinayət olduğunu elan etdi və mənə məktub göndərdi. İndi Milli Təhlükəsizlik Xidmətinin direktorunun müqavilənin niyə dayandırılmadığını anlamaması çox qəribə haldır.